Adım Nərgiz Yusifovadır. 18 mart mən Rafael Dostaliyeva Ömür Travel işçinə kart to kart 1600 manat köçürmüşəm və o mənə 2 bilet göndərməli idi. Bakı, Barcelona, Bakı. 18 mart pul köçürülüb, amma bugünə qədər nə biletlərim var, nə də pulum qaytarılmayıb. Nərgiz xanım kimi onlarla vətəndaş Dostaliyevin dələduzluğunun qurbanına çevrilib. Şahidçi olan vətəndaşlar bildirir ki, onlar Dostaliyevə bilet almaq üçün müəyyən məbləğdə pullar göndərib. Lakin indiyə kimi nə puldan xəbər var, nə də ki, biletdən. Şahidçi olan vətəndaşlar onu da qeyd edirlər ki, bu şəxs hələ də öz dələduzluq əməlindən əl çəkmir. İlkin mərhələdə insanların etibarını qazanmaq üçün bəli, bir dəfə, iki dəfə təyyarə bileti və s. almaqda kömək eləyibdir. İnsanların güvənini qazanandan sonra növbəti hər hansı bir səfərin təşkili üçün öncədən pul alıb və indiyənə qədər nə səfəri təşkil eləyib, nə təyyarə bileti alıb, nə otel alıbdır, nə də ki pulu qaytarır. Oğlumun ad günü olmalı idi, avqustun sonu. Mən də fikirləşdim ki, oğlum yanıma gəlsin, 6 ayda oğlumu görmürəm. Mənə yazdı ki, biletlər hazırdır, ödənişi edə bilərsiniz. Mən də təbii ki, ödənişi elədim. Mən sonra ondan yenə də bileti tələb edəndə deyir ki, yox xanım, bilet alınmadı, təsdiq olunmuyub. Qismət deyilmiş də sizin övladınızın Ankara'ya gəlməsi. Dostaliyevlə biz də əlaqə saxlamağa çalışdıq, lakin özünü vətəndaşları tur şirkətinin nümayəndəsi kimi təqdim edən bu şəxs telefonlarımıza cavab vermədi. Hüquqşünas Hikmət Əliyev deyir ki, vətəndaşları aldadaraq onların pullarını mənimsəyən bu şəxsi həbs cəzası gözləyir. Zərər çəkmiş şəxslərə 500 manatdan yuxarı, lakin 5000 manatdan artıq olmayan məbləğdə ziyan vurulduğu halda dələduzluq əməlinin tərkibi yaranır və 178.1-ci maddəyə əsasən 1000 manatdan 2000 manatadək miqdarda cərimə və ya 360 saatdan 480 saatadək ictimai işlər və ya 2 ilədək müddətə islah işləri və ya 2 ilədək müddətə azadlığın məhdudlaşdırılması və ya 2 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırıla bilər. Zərər çəkmiş şəxslərə daha artıq məbləğdə ziyanlar vurularsa, bu həmin ziyanların məbləğindən asılı olaraq daha ağır cəzaların verilməsinə səbəb ola bilər. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi ilə əlaqə saxladıq. Qurumun mətbuat xidmətindən bildirildi ki, vətəndaşların şikayətləri əsasında təhqiqat araşdırmaları aparılıb. Həmin şəxslərin izahatlarında qeyd etdiyi xüsusatlar mülki məsələ olduğundan vətəndaşlara şikayət etdikləri mövcud məsələ ilə bağlı məhkəməyə müraciət etmələri tövsiyə edilib.